Xəsarət alan şəxs, hansı ki avtobusda olarkən avtobus qəzaya uğrayıb və xəsarət alıb həmin şəxs, sərnişin indi müalicə olunmasını istəyir və məhz həmin avtobus xəttinin, belə deyək, sahibinin ödənişi hesabına. Bəs bu belə olan halda kim haqlıdır və sərnişin avtobusda xəsarət alırsa, onun üçün ödənişi kim etməlidir? Ötən ay Binə qəsəbəsində 160 saylı avtobusun sürücüsünün törətdiyi qəzada xəsarət alan 42 sərnişindən biri də Sevil Salmanovanın oğlu 22 yaşlı Novruz Salmanovdur. Qəzada xəsarət alan yaralı öncə 3 saylı şəhər xəstəxanasında müalicə alsa da, sonradan valideynlərin istəyi ilə paytaxtın özəl xəstəxanalarından birinə yerləşdirilib. Sevil Salmanova deyir ki, oğlu klinikaya yerləşdirilən gündən şirkət rəhbərliyi əvvəlcə xəstəxananın və müalicənin xərclərini öz üzərinə götürsə də, sonradan xərcləri ödəməkdən imtina edib. İndi bu dəqiqə oğlum vəziyyəti ağırdır, komadadır. Ayın 8 dəfə əməliyyat olunub, yenə də əməliyyata ehtiyacı var, əməliyyat olunmalıdır. Şirkət rəhbərinə müraciət elədi, gəldi yarıya qədər ödədi pulu. İndi deyir ki, mən ödəmirəm. Sevil Salmanova oğlunun müalicə aldığı xəstəxanaya 20.000 manat pul ödədiyini iddia edir. Sağalma ehtimalı var ki, pul olmalıdır. Həkimlər də deyir ki, pul lazımdır ki, bu əməliyyat olunmalıdır, sağalmalıdır. Mənim 20.000-dən çox xərcim çıxıb. Ancaq sözü gedən şirkətin nümayəndəsi Zabil Hüseynov isə deyilənlərin həqiqəti əks etdirmədiyini bildirdi. Onun sözlərinə görə, özəl klinika yerləşdirildiyi gündən bu günə kimi daşıyıcı şirkət tərəfindən Novruz Salmanovun müalicəsinə görə klinikaya 30.000 manat pul ödənilib. Şirkət nümayəndəsi ödənilən məbləğin qəbzlərini də bizə təqdim etdi. Salmanov Novruzun hal-hazırda klinikaya yerləşdirmişik. Artıq bir aya yaxındır. Biz ora ödəniş eləmişik, 30.000 ödəniş eləmişik. Bax, çeklər də əlimizdədir, göstərə bilərəm. Yəni, çeklər də, baxın, çeklər də əlimizdədir. Əgər onlar ödəniş eləyibsə, yəqin ki, onların da əlində çeklər olar. Xeyr, biz yüzü yardım göstərməmişik. Biz lazımı köməkli eləyirik. O cümlədən də bilirsiniz ki, 42-dən artıq xəstədir. Buna maddi vəziyyət lazımdır ki, çatdırsın. Bəs bundan sonra Novruz Salmanovun müalicəsinə görə klinikaya ödəniləcək məbləği daşıyıcı şirkət öz üzərinə götürəcəkmi sualına şirkətin əməkdaşı belə cavab verdi. Bütün ödənişlərin siz qarşılayacaqsınız da xəstəxanadan. Lazımı qədər köməkli eləyəcəyik, yəni əlimizdən gələni. Nə əlimizdən imkan varsa, nə köməkli gəlirsə, biz ona köməkli eləyəcəyik. O cümlədən ondan başqa bir neçə xəstələr də var. Ekspertlər isə bildirirlər ki, belə yol nəqliyyat hadisələri zamanı əgər sürücü günahkar olarsa, həmin sürücünün və həmin nəqliyyat vasitəsinin sahibi mülki məsuliyyətini sığortalamış sığorta şirkəti icbari sığorta haqqında qanuna uyğun olaraq kompensasiya ödəməlidir. Ümumi kompensasiya o qədər də böyük məbləğdə deyil. Məsələn, həmin kompensasiyanın ən maksimum məbləği, əgər insan sadəcə yaralanırsa, birinci qrup əlillik olarsa, cəmi 4.000 manatdır. Belə hallarda zərərvurar qismində nəqliyyat vasitəsinin sahibi çıxış edir və sürücü çıxış edir. Bunlar müştərək də məsuliyyət daşıya bilərlər və tutaq ki, nəqliyyat vasitəsinin sahibi ilə tək məsuliyyət daşıya bilər. Əgər dəymiş zərərin, yəni ödəniləcək kompensasiyanın məbləği ilə bağlı onlar arasında razılıq olmarsa, onda məhkəməyə müraciət olunmalıdır. Yəni zərər çəkmiş şəxs, onun nümayəndəsi məhkəməyə müraciət edib, həmin vurulmuş zərərin əvəzini məhkəmə qaydasında iddia ilə tələb edə bilər. Hatırladaq ki, 3 nəfərin ölümü, 42 nəfərin xəsarət alması ilə nəticələnən qəzanı törədən sürücü Əlixan Şirəliyev və 160 saylı avtobusda dispetçer işləyən Mübariz Fərəcov həbs olunublar. Rəşad Vəkiloğlu, Samir Göylərli, Space.